Hər vaxtınız xeyir dostlar. Bugün sizlər üçün növbəti proqramlaşdırma hissəsinə aid 8-ci sınavın suallarını izah etmək istəyirəm. Öz performansımda mən bacardığım qədər daha sadə, yəni formaları sizlər üçün izah etməyə çalışıram. Baxaq, birinci sualdan başlayırıq. Birinci sualda bizdən soruşulur. Bizə verilib belə bir sətir. Karandaşı buradan seçək. Bizə S sətiri verilir və 2 dənə əlavə dəyişən verilib, sıfırlarla təyin olunur. Əgər bu 2 dənə dəyişən sıfırlarla təyin olunubsa, ümumiyyətlə hər hansı bir dəyişənin dəyəri sıfırla təyin olunubsa, bu ya sayını tapır, ya da cəmini tapır. İkisindən biridir. Biz də görürük ki, burada hər dəfə 1 üstünə gəlir, deməli sayını tapır. Nəyin sayını tapır? Baxaq. S sətrinə birbaşa müraciət edilir for dövrü. I-nin qiymətləri olacaq bu sətirdəki elementlər hamısı. I böyük bərabərdir A-dan, N, I kiçik bərabərdir Z-dən. Bu şərti belə yazana qədər mən bu şərti yazaram belə. A kiçik bərabərdir I kiçik bərabərdir Z. Mənə görə bu daha anlaşılandır. Yəni mən yoxlayıram ki, bu mənə gələn element bu sətirdən kiçik hərflərin içərisində varmı? Kiçik hərflərin içərisində varsa C-nin üstünə 1 gəlirəm. Yox, əgər əks halda gəlirəm bu şərti də bu formada yaza bilərəm. Böyük A kiçik bərabərdir I kiçik bərabərdir Z. Artıq məlumdur bizdən nə istəyirlər. Yəni kiçik və böyük hərflərin sayını istəyirlər. Yəni artıq boşluqlar, rəqəmlər bunları saymırıq. Nə varsa onları sayırıq. Yəni görürəm ki, böyük hərflər burada S ilə K-dır. Digər hərflərin sayını hesablasaq, burada eləyir 5. Deməli, bu da 10, bu da 12. Bizdən də onların hasilini tapmaq istəyir. Yəni 2 vurulsun 12 də eləyəcək 24. Belə. Üçüncü sual. Python dilində tərtib olunmuş bu proqram nə ifadə edir? 2 dənə sətir verilir bizə. Əvvəlcə A sətir, üstə gəlsin 2 nöqtə, sonra da B sətiri, düzdürmü? Sonra find. Find bizə nə verir? Elementin indeksini qaytarır, düzdürmü? K-da K sətrində ilk qabağına çıxacaq A simvolun indeksi. Bizdə də burada əvvəl A idi deyənə, burada 0, 1, 2, 3, 4, 5, 6, 7, 7-ci indeks qaytaracaq. Plus K count A-da, yəni ümumilikdə bunun içərisində ən böyük bir dənə A hərfi var. A böyük hərflərin sayını tapır. O da eləyir 8 belə. Başqa heç nə. Yəni elə suallar var ki, misal üçün mən onları qısa yazıram. Bu suallarda mənasızdır nəsə dəyişiklik eləmək. İkinci sual bizdə. Verilib belə bir list. S bərabərdir. Bütün elementlərə müraciət edilir hamısına. Demək bizdən nə soruşulur? Element özü cütdürsə, S-in üstünə 1 gəlirəm. Yox, əgər deyilsə, gəlirəm burada indeksi tək yoxlayıram. Əks halda S-in üstünə 3 gəlirəm. Və heç birinə asılı olmayan, baxın bu eyni. S-in üstünə 4 də gəlirəm. Bütün elementləri müraciət elədiyi üçün, buradan 2 dənə element var. Bu da eləyir 7. 7-ni vururam 4-ə, eləyir 28 və burayla işimi bitirmiş oluram. Artıq bura gəlmirəm. Mən bilirəm ki, hər dəfə onsuz da bu S-in üstünə 4 gələcək. Qalır bunları yoxlamaq. Deməli, bu cütdürmü? Bəli, S-in üstünə 1 gəlirəm. Bu cütdürmü? Bəli, S-in üstünə 1 gəlirəm. Bu cütdürmü? Bəli, S-in üstünə 1 gəlirəm. Çünki eliflə elsə işləməyəcək. If şərti ödəyir, eliflə elsə gəlmirik. 421, 421 tək cüt ədəd deyil. Gəlirəm burada onun indeksi 0, 1, 2, 3. Üçüncü indeksdə, tək indeksdə olduğu üçün 2 gəlirim üstünə. Sonra bu 4, bu 5, bu da 6. Deməli, gəlirəm 67 ədədini. 67 cütdürmü? Yox. 67-nin indeksi təkdirmi? Yox. Gəlirəm S-in üstünə 3 gəlirəm. Burada özü bizdə cüt deyil. Gəlirəm burada indeksi təkdir. Ona görə indeks tək olduğu üçün bunun da üstünə 2 gəlirəm. Artıq bu da cüt olduğu üçün bunun üstünə 1 gəlirəm. Nə qədər elədi? Burada 4, bu da 4, 8, bu da eləyir 11. 11-in üstünə də 28 gələndə eləyir 39. Və salam. Sonra burada 4-cü sualda bizə list verilib. Listin içərisində maksimal 120-dir. Burada F
və i dəyişənləri s də 0 verilib. S0-dan verilibsə biz dedik ki, buradakı kimi ya bu cəmini tapır ya da sayını. Mən də görürəm ki, burada f-i üstə gəlir. Deməli, cəmini tapır. Nəyin cəmini yoxlayaq? F 1-dir, i də 1-dir. 1 vurulsun 1, 1-dir. 1, yəni bu listin içərisində varmı? Yoxdur. i-nin üstünə 1 gəlirəm, eləyir 2. 1 kiçikdirmi, bu da eləyir. 1 vurulsun 2, 2. Yəni, bu belə baxanda ardıcıl elementlərin hasilini tapır. O da faktorialı bizə bildirir də. Deməli, bizə lazımdır faktorialı 120 və kiçik olanların cəmi. Buradan tapmaq lazımdır. Bəs tamam. Misal həlləməyə ehtiyac qalmır. Niyə? Çünki avtomatik bilirəm ki, hər dəfə i-nin üstünə 1 gəlib faktoriala vururamsa, bu f faktorial mənasını bizə ardıcıl hasil olduğunu bildirir. Ona görə burada faktorial olan ədədlər 24-dür, 6-dır, bir də 120-dir. Digər ədədlər heç bir ədədin faktorial deyil. Onların da cəmi eləyir 30, bu da 150. Cavab C variantı. Keçək növbətlərə. Deməli, burada 5-ci misalda burada k bərabərdir len s, bunun uzunluğu 4-dür. For in s, s sətrinin elementlərini birbaşa müraciət edir. i bizdə 2-dir. 2-ni 4-ə vuranda 2 dəfə, daha doğrusu 4 dəfə 2 olacaq. Qalan variantları çıxırıq. Sonra k-dan bir vahid çıxdığı üçün artıq hər dəfə bir vahid azalmış olacaq da. Növbəti element 3-dür. 3-ü 3-ə vuranda 3 dəfə sətri biz bilirik ki, ədədi vuranda həmən ədəd qədər təkrarlanır. Ona görə birbaşa C variantı. Növbəti. Bizə 2 dənə string verilib. Y upper, y olanda bütün hərflər, daha doğrusu sun, bütün hərflər böyük olur. Plus kapitalizdə birinci hərf böyük olacaq, qalanları balaca olacaq. Onlar üst-üstə gələndə belə eləyir. Və plus 2 nöqtə 2 dəfə yəni təkrarlanır. O da eləyir, baxın, bunlar hamısı böyük. Bunun da birinci hərfi böyük və 2 nöqtə. Bunun ümumilikdə də bu ifadəni 2-yə vuranda 2 dəfə təkrarlanacaq. Cavab olacaq B variantı. Sonra 6-cı sualda belə list verilib bizə müxtəlif elementlərdən, stringlərdən ibarət. Append biz bilirik ki, listin sonuna element əlavə edir. Bu obyekti əlavə edirik bura. Potom del s birinci indeks 0, bu 1, birinci indeksi buradan silirəm. Del indeksi silmək mənasını verir. Yəqin ki, çoxlarınızın məlumatı var bundan. Sonra, bəs qayıdıb minimum və maksimum söhbətləri nədir? Bəs burada. Bəs onları necə tapırıq? Minimum tapmaq üçün bizdə, baxın, bu da siləndə bu hərflərə əsasən sıralayır da. Ən kiçiyi hansıdırsa oradan. Baxın, bizdə ən kiçiyi A ilə bu A-dır. Sonra əgər burada определить eləyə bilmirsə, bu ikinci elementləri yoxlayır. A, R ilə Y-ni. Biz bilirik ki, Y R-dən daha sağ tərəfdədir, yəni daha böyük hərfdir. Onun belə deyək ki, nömrəsi, ona görə bizə ARR çıxacaq. ARR, bu belə bir sətir. Plus, bunlar yan-bayan maksimumda T ən böyük hərf olduğundan, burada birinci hərf ən böyük başlayır ona görə. Yəni T hərfi həm A-dan, həm bu A-dan, həm B-dən böyük olduğu üçün avtomatik olaraq bunu seçəcək və 3 bu ifadəni də yazırıq və D variantını əmələ gəlir. Sonra 10-cu sual. Baxın, bu tip sual həm qəbula gələ bilər, bu biraz çaşdırıcı sualdır. Müəllimlərin çoxsu da qarışdırır burada. Ehtiyatlı olmaq lazımdır belə suallardan. Bizdən nə soruşulur? Bütün elementlərə müraciət edir, listin elementlərinə. Əgər element maksimumdursa, onu minimumuna əzilir. Əks halda 2 dəfə artırır. Qalır, sonra da onu cəmləmək. Deməli, yoxlayırıq. 6 maksimumdur mu burada? Yox. Onu 2 dəfə artırıq. Eləyir 12. Yəni 6 qalmır. 2 maksimumdur mu? Yox. Eləyir 4. 2 qalmadı. 45 maksimumdur mu? Bəli, bunların arasında 45 maksimumdur. Onu minimumla əvəzlə. Müəllimlərin çoxsu götürür bu 2-ni qoyur yenidən. Yox, artıq minimum, ən minimum qiymət 4-dür bizdə. Ona görə 45-i 4-lə əvəzləyirəm. Gələm 12. Maksimumdur mu? Yox. 12-ni 2-yə vuranda eləyir 24. 12 qalmadı. 45 maksimumdur mu? Bəli, bunu minimum. Minimum bizdə 4-dür. 4-lə əvəzlədim. Sonra gəlin burada
Növbəti 24. 24 maksimumdurmu? Bəli. 24 artıq bu listin içində maksimumdur. Onu minimumla əvəz eləmək lazımdır. Fikir versə bayaqdan 45 idi. Artıq bunu da elədik. Sonra 13 maksimumdurmu? Yox. Niyə? Çünki bundan qabaq 24 maksimum var. Ona görə 13-ü də 2-yə vuranda eləyir 26. Bunların cəmi bu eləyir bizdə 12 üstəgəl 8 20 eləyir. Sonra bu da bizdə eləyir 30. Bu bizdə nə qədərlədir? 20, 30, 50. Bu da 78. Cavab A variantı. Diqqətli olmaq lazımdır. Sonra bizdən nə soruşulur? 7. Python dilində tərtib olunmuş proqramın nəticəsi müəyyən edin. Bizə verilib belə. Birinci indeksdən tutmuş, düz. Əslində bunu saysa, baxın. Əvvəlcə bunu belə izah edeyim, sonra nə iş gördüyünü izah edeyim. Hər bir misalın nə iş gördüyünü baxmaq lazımdır. Birinci indeksdən deyirsə 0, 1, 2, 3, 4, 5, 6, 7, 8, düzdürmü? Deməli, burada neçə dənə element var? Düz saydım mı mən? Bir dəqiqə. İndeksləməni 0-dan başlayır. 0, 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, sorry. 9 dənə, indeksləmə 9-dursa, deməli 10 dənə element var. Ondan 1 çıxanda eləyir 9. 1-dən 9-a qədər dirsə, deməli ilk və son rəqəmi olmadan digərlərin cəmi tapır. Burada da eləyir 10. Bu da eləyir 10. 20 eləyir. 2 üstəgəl 2 də eləyir 24. Belə. Deməli bizdən klaviaturadan daxil edilmiş və yaxud verilmiş ədəd deyəndə bunu qabaq şeydə izah eləmişəm əslində. Bir printin içində yaza bilərik onun cavabını, yəni sum map funksiyasından istifadə edərək int tipini mənimsədərəm, input klaviaturanın daxil etdiyimiz ədədin ilk və son rəqəmi olmadan digərlərinin cəmini tapmaq. -1-ə qədər belə. Həmin ədədi versəm bura, baxın. Həmin ədədi versəm 3, 4, 5, 1, 2, 4, 51, 25. Buyurun. Belə yazmaq olar bunun qısa versiyasını. Yəni, mən misala baxan kimi avtomatik bunu düşünürəm. Mən həllini düşünmürəm. Artıq onun qısa versiyasını düşünürəm ki, tapdım bunu. Sonra gəlirik burada 8. 8-də bizdən nə soruşulur? Append 1 əlavə olunur. Bura vergül 1 əlavə edirəm. Del A birinci indeks 0, 1, 2 silindi. Sonra A nöqtə insert birinci indeksə 1 əlavə elə. Birinci indeks olanda bu 0 eləyir. Bu artıq birinci, yəni 3 kənara çəkilir. Bunun əvəzinə 1 gəlir. Sonra bu bizdə xəta verəcək. ARR adlı belə bir list yoxdur. Yəqin ki, bunları yazmaq istəyiblər. A-nı burada remove 1 eləsək, ilk qabağına çıxacaq 1-i siləcək və A birinci indeksdə də olacaq 0, bu 1, 3. Əgər belə olsa cavab verəcək, əslində bu xəta verəcək, bu işləməyəcək. Zaten məlumdur. Çalışdırıb baxa bilərsiniz. 11-ci sualda nə istəyirlər? Klaviaturanı daxil edəcək aralarında bir boşluq olan sözlərdən. Yaxşı. Yazan misal üçün salam, salam, tutaq ki, necəsən, sağ ol. Belə bir sətir vermişəm, aralarında bir boşluq olmaqla. C0, B-də 0. For in S sətrinə birbaşa müraciət edilir. Burada nə iş görür? I fərqlidirmi boşluqdan? I-nin qiyməti, yəni S-dir də, bəli. C-nin üstünə 1 gəlirəm. 1 böyükdürmü B-dən? Bəli. B olur C. Sonra A fərqlidirmi? Bəli, C olur 2, L belə düz. 5 dənə olur. 5 böyükdürmü? Hər dəfə 4-dən eləyir, bəli. Bu olur 5. Deməli, bu nə iş görür? Hər sözünün uzunluğunu tapır və onlardan ən böyüyünü tapır. Deməli, ən uzun sözün neçə simvoldan ibarət olduğunu bizə qaytaracaq. B onun sayını bildirir axı. Hər bir sözün uzunluğu, ən uzun sözün uzunluğunu, bəli, B variantı. Bunun əslində bir sətirlik həlli var, amma başqa formada bir sətirlik yazmayım. Tutaq ki, başqa versiyada yazım. Bir sətirlik həllimi yazmaq istəmirəm. Deməli, bunu bu tərəfə keçirdim. Bir dəqiqə. Ən uzun sözün uzunluğunu necə tapaq? Başqa versiyada, yəni belə yazmaqdansa. N bərabərdir input
nokta split, düzdürmü? Aralarında bir boşluq qoymaqla sözləri daxil edirik, düzdürmü? Split bizə list qaytaracaq. S də bərabərdir len, tutaq ki, ilk sözün uzunluğunu buna mənimsədirəm. N0-cı indeksdəki. Sonra for dövründən istifadə edir. For x in n birinci indeksdən o tərəfə yoxlayıram. Çünki artıq yuxarıdakı S-ə mən birinci sözün uzunluğunu mənimsətdim. Yoxlayıram burada. If əgər mənə gələn element len x bunun sayı, yəni uzunluğu S-dən böyükdürsə, S-ə mənimsədirəm həmən o sözün uzunluğunu. Başqa heç nə eləmirəm. Print S yazmaq olar belə. Digər versiyanı yazmaq istəmirəm. Yazaram misal üçün salam, necəsən, sağ ol, düzdürmü? Burada bizə qaytaracaq 7. Niyə? Çünki ən uzun sözün uzunluğu bizə 7 simvoldan ibarətdir. O da necəsən sözüdür. Bunun qısa versiyası belə. Ya da əslində başqa cürdə yazmaq olar. Bunu print yazaram. Yəni dediyim ən qısa versiya deyil. Bu maksimum list comprehension verərəm. Len x-ləri qaytarsın mənə. Hardan? For x in input.splitdən. Salam. Hər ikisi doğru cavab verəcək indi bizə. Mənə lazımdır sadəcə onun uzunluğunu tapmaqda. Belə. İndi belə yazmaq yaxşıdır, yoxsa mənim yazdığım kimi. Əslində bundan da başqa super versiya var. Onu kitablarda falan da izah eləmirlər deyənə mən də burada yazmıram. Düzdür, list comprehension da yoxdur. Bir çoxlarının xəbəri olmayanda list comprehension'da mən nələr yaradırdım. Belə. 11-ci sualda belə getdi. Uzun və qısa formalarında, yəni bundan da qısa formalarını yazdım. Keçir növbətlərə. Deməli, burada nə istəyir? 12-ci sualda. S belə bir string verilib, split olanda bu bizə list qaytaracaq belə. Düzdürmü? Buradan vergüllər. Sonra append bu stringi də bizə əlavə olunacaq bu hissəyə. Append yəni listin sonuna əlavə edir. Sonra da for in S listinin elementlərini birbaşa müraciət edir for dövrü. Hər dəfə bir söz götürür də burada. i.find, find nə iş görür? Mənfi birdən fərqlidirsin. Yəni, deyilən, gələn mənə sözün tərkibində A hərfi varsa, ikisi 2 dəfə artır. A hərfi olanlar hansılardır? State, examination, bax, bunun burada da var, centerdə yoxdur. Bizdə mənfi birdən fərqli olmayacaq. Deməli, 3 dəfə, bu da 4 dəfə, 2 üstü 4 də eləyir 16. Yəni, ikisinin ilkin qiyməti də 2 olduğu üçün bunlar 2 vur 2 vur 2 eləyir. Bu da 2 olanda 2 üstü 4 eləyir. Belə. 16-cı misal. 16-cı misaldırsa, burada bunun da qısa versiyasını yazmaq olar əslində. Bu qədər şeylər yazmaqdansa. Mənasızdır belə. Zaten görünür nə iş görürsə. 16-cı misalda bizə verilib bir list. Sort eləyəndə bizə sortlanmış list qaytaracaq. 1, sonra 2, 3, potom 4, 5 və 6. Düzdürmü? Reverse bizdə bu listi arxadan qabağa çevirəcək. 6, 5, 4, 3, 2, 1 və 1. Potom L0-cı indeksi əvəz elədiyi len S çıxılsın 1, yəni sonuncu elementlə. Yəni 0-cı indeksdəkini 1 ilə əvəz elədim. Sonra 1-ci indeksdəki də 0-cı indekslə əvəz elədir. Yəni 1-ci indeksdə 5-dir, 5-i də 0-cı indeks 1 ilə əvəz elədir. Alınan nəticəni qaytardıq. 1, 1, 4, cavab C variantı. Sonra bu bizdən nə soruşulur? Python dilində tərtib olunmuş belə bir string verilib. Həmən stringin bütün elementlərinə müraciət edilir. İndekslərinə daha doğrusu. Məndən nə soruşulur? If-də mən nə axtarıram? Boşluğu. Boşluq buradadır. Boşluğu tapanda nə verir printdə? SI. Deməli, bu boşluqdan əvvəlki element və boşluqdan sonraki element, fikir verirsinizmi?
Onların arasında da üstəgəl qoy. Boşluqdan əvvəlki və sonundakı element hansılardır deyə bil. Bunlar arasından bu və növbəti də bu tapacaq da artıq digərlərinin mənasızdır toplamaq bu. Cavab A variantı. Məsələn, qurtardı getdi. Bu da 17-ci sualda S abituriyent sətirdir. R bizdə deməli boş sətirdir. Nə iş görür? Nə axtarır? For in S sətirindən birbaşa müraciət edir. I A-dırsa A-nı B-ilə əvəzləyirəm. Deməli A-nı B-ilə əvəzlədim. Digərlərini gəlmədim. Növbəti B-dir də bizdə. Bərabərdir B-yə? Yox. Bərabərdir B. B-dirsə C gəlirəm. Sonra gəlirəm I-yə. Bərabərdirmi? Yox. Bərabərdir B-yə? Yox. Bərabərdir C-yə? Yox. Deməli, hər dəfə Y gəlir üstünə. Bunlar heç vaxt digər elementlərdə nə A var, nə B var, nə C var. Hamısı Y olacaq. O da B variantına uyğun gəlir. Bunu əslində bir sətirdə yazmaq olar. Bütün A-ları B-lərlə, B-ləri C-lərlə, C-ləri də D-lərlə əvəz ediriksə, qalanları da Y ilə əvəz ediriksə, yəni hamısını replace ilə də yazmaq olar. Yəni bu qədər iş görməkdənsə, baxaq görək, yəni ideyamız düzdürmü, yəni bunu reallaşdırmağa çalışaq. Deməli, n bərabərdir input, bir sətir veririk, düzdürmü? Sonra n bərabərdir n.replace. Əslində bunların hamısını bir sətirdə yazmaq olar. A-ları əvəz elə B-lərlə. Sonra B-ləri B-ləri əvəz eləyəndə, yox, bu bizə verməyəcək. Bunun hamısını bir sətirdə yazmaq üçün əvvəlcə A-ları nə ilə əvəzləmək lazımdır, sona gəlmək lazımdır. İdeya olaraq bu yaxşıdır, amma bir sətirdə də yazmaq olar bunları. Bir sətirdə olanda bu çox uzun olacaq biraz. A-ları B-lərlə əvəz eləmək üçün A-ları tutaq ki, hər hansı bir ulduzla əvəz eləyirəm. Lap axırda onu B ilə əvəzləyərəm. Arxadan qabağa gəlmək lazımdır. Bu uzun olacaq, ona görə həm kodun oxunması da çətin olacaq. Ondan sonra elə bu versiya pis deyil. Yəni gedər. Sadəcə olaraq misal özü mənasıdır ki, bu nə iş gördü? Hə, yaxşı, A-ları B-lərlə əvəzlədi, B-ləri C-lərlə. Baton da heç nə. 14. 14-cü misalda bizə verilib list. Listin elementlərini nə iş görür? Nə iş görür deyir. Insert. Bu bu elementi götürür, 0-cı indeksə əlavə edir. Sonra bu ədədi götürür, bu tutaq ki, elementi götürür, 0-cı indeks. Yəni hər dəfə bunları arxadan qabağa oxuyur, o reverse də bunu həll edəcək. Reverse-dansa, bu qədər şey yazmaqdansa, mən yazaram bir printin içində ls reverse-süz 2.2.-1 arxadan qabağa oxuyuram, qutarı getdi, bu lazım deyil mənə. Yəqin ki, aydın oldu. Sonra gəlirik burada 15. 15-də nə istəyirlər? Şərtə baxırıq və S sətir verilib bizə, R-də boş sətirdir. Şərtdə nə istəyirlər? Rəqəm olub olmadan. Rəqəmdirsə, yalnız mənə rəqəmlər maraqlıdır da. Yəni, bayaq, lap yuxarıdakı o misalda yazmışdım. Mən misal üçün yaza bilərəm belə. Kiçikdir bərabərdir I, kiçikdir bərabərdir 9-un içində varsa və yaxud istigit yazıram burada. İstigit nə yoxlayıram? Rəqəmdirmi? Rəqəmdirsə, bu nə iş görür? Yoxlayaq. Tutaq ki, bura gəlin mənə 1-dir. 1 üstə gəlsin, boşluq üstə gəl, 1, sonra reşotka. Deməli, 1, 1, sonra da reşotka gəlir. Çünki R əvvəlki boşdur. Onlar bir yan-bayan yazılacaq. Sonra 2 olacaq. 2, sonra R bizdə bütövlükdə bu ifadə oldu. Üstə gəlsin 2, yenə də reşotka. Sonra 2 gəlir yenə. 2, bu ifadə R artıq bu hissədir. 2, reşotka. Sonra 3, bu ifadə 3 və reşotka. Cavab 3, 2, 2, 1, belə. Cavab D variantı. Belə. Yalnız rəqəm maraqlıdır məndə. Bu ifadədən məlum olur. Sonra bizdən nə soruşulur? Deməli,
18-ci misalda list verilib. Burada nəyə append edilir? If şərtdə len string sətr tipinə çevirir bunu. 2-dirsə rəqəmləri sayı 2-dirsə onları əlavə edir bunları bura string kimi. Bizdə də 2 rəqəmlilər bu 43-dür. Bunlar digərləri maraqlı gəlmir. 45 çünki bizdən soruşulan budur və 12-dir, düzdürmü? Sonra bu hissəni bitirdik. Reverse arxadan qabağa çevirəndə də bunu da birləşdirəndə bizdə 12, 45, 43 olacaq. Onların da join birləşdirəcək burada və bizə qaytaracaq 12, 45, 43 cavab A variantı. Yalnız 2 rəqəmliləri yoxladı. Onları sətr tipinə çevirib belə reverse-dansa bayaqları yuxarıdakı kimidir. Bu misaldakı kimi insert də eləmək olar. Arxadan qabağa çevirməməkdən ötəri təzədən reverse-dan istifadə etməmək üçün. Sonra da join ilə birləşdirmək. Pardon, 19. 19-a görə bir neçə hətta mənimlərdə də problem var idi. Baxın, bizə deyir ki, proqramın icrası zamanı klaviatura ardıcıl olaraq bunlar daxil edir. Ardıcıl olanda, baxın, ilk ardıcıl deyəndə, yəni proqram buradan başlayırsa, bu ilk ədəd bura gələcək də, düzdürmü? N bərabər 3 olur. 3-ü də qoyuram bura. Eləyir tam ədəd, düzdürmü? I-nin qiymətləri bizdə 0, 1, 2. Deməli, bu hissə 3 dəfə icra olunacaq. Deməli, 3 dəfə icra olunursa, hər dəfə bir ədəd gəlir bura. Baxın, input buradadır, axı, götürüb bura qoyurlar. Bura qoyduqda artıq növbəti ardıcıllıq belə gəlir. 2 bura qoyanda neyinir? Sətr kimi yan-bayan yazır. Bu 2, bu 2, bu da 3. Bu dövründən bitir, yəni 3 dənə element. Deməli, R-in cavabı bizdə oldu 2, 2, 3. Düzdür? Bu hissəni bitirdik. Sonra növbəti uşa gəlir M, yəni burayla bitirdik. M-ə daxil olur 2. I0, 0 kiçikdirmi 2-dən, bəli. Input, yəni input, növbəti input de buradadır. 1 əlavə olunur bunun R-in üstünə. R də bizdə bu ifadə idi. Sonra 3 əlavə olunur, çünki i-nin 1 olur, 1 kiçikdirmi 2-dən, bəli. 3 də əlavə olunur, bunun qabağına yazır. Və misal da bitirir, əslində 2 kiçikdirmi 2-dən yox. Bizə də bu ifadəni qaytar deyir. 3, 1, cavab Y variantı. Məsələn. Sonra 22-ci sual. 22-ci sualda bizə verilib belə bir list. Rəqəmlərdən, ədədlərdən ibarət daha doğrusu. Bizə ilk elementin qalığını mənimsədir M-ə, o eləyir 4. Burada da həmən elementi X-ə mənimsədir 34. Sonra for i-nə birinci indeksdən o tərəfə müraciət edilir. Yenə də hər dəfə elementin qalığını tapır bu 2. 2 böyükdürmü 4-dən? Yox. Deməli, bu nə iş görür? Ədədin sonuncu elementi ən böyük olan ədədi qaytarır. Burada da 9 olacaq ən böyüyü. Niyə? Çünki burada 7 olacaq. Qalıq 7 böyükdürmü? Bəli, M olur bizdə 7. Bu da olur 567. Sonra 9 gəlir. Burada 9 belə verir. 9 özü qaytarır. Əslində bunun mənası var, bu qaytarmağın, yəni balaca olub qaytarmır bu. Bunun həlli var, başa düşürsünüzmü? Buna aid həllər inşallah növbəti video dərslərdə falan da izah edəcəm ki, müəllimlərin çoxsu belə deyir ki, 9 qalıq 10, 9-un özünü verir balaca olduğuna. Yox, bu elə deyil. Bu mənası var bunun qaytarmağın. 9 niyə qaytarır, hardan qaytarır? Sonra burada 9 eləyir. 9 böyükdürmü 7-dən? Bəli, bu olur 9, bu da eləyir 9. Deməli, bizə də həmən, əgər ədədin rəqəmləri içərisində, misal üçün, burada 9 olsaydı, bizə qaytaracaqdır 569 hansı idisə. Amma burada ən böyük 9 kimi özünü qaytaracaq. Yəni, ədədin rəqəmləri içərisində sonuncu rəqəmi ən böyük olan ədədi qaytarır bizə bu proqram. Qısa da yazmaq olar bunu əslində. Sonra 20-ci sual. 20-ci sualda bizdən nə soruşulur? ls bizə list verilib, len
onun uzunluğu 6 olacaq. Sonra 0-cı indeks 2 kiçikdirmi 6-dan? Bəli, burada 2-ni vurur. Sonra növbəti hər dəfə elementləri yoxlayır da. 2 kiçikdir, 4 kiçikdir, 3 kiçikdir, 5 kiçikdir. 12 kiçik deyil, artıq misal bitəcək. Deməli, bizdən nə soruşulur? Bunların elə bil ki, len-dən, uzunluğundan aşağı elementlərin hasilini. Bizdə eləyəcək bu nə qədər? 20, 40, 60, daha doğrusu 20, 40, 80, bu da 240 cavab A bəndi. Sonra 23-cü sual nə istəyir bizdən? Sətir tipinə çevirir bunu. Sonra for-da həmin sətrə birbaşa müraciət edir. Tam ədəd edir 7-ni. 7 üstə gəl 1 elir 8. 8-in 2 bölməsi alınan qalx 0-dır. Bəli, deməli biz burada əlavə olaraq burada bir növbəti if də var. 7 böyükdürmü 5-dən? Bəli. Deməli 7 böyükdürsə 7-ni üstə gəlirik. Deməli növbətlərin heç biri ödənməyəcək bura. Cüt rəqəm o şey istəmirik. Tək rəqəmdə olsa 5-dən böyük olmalıdır. 5-dən böyük tək rəqəmdə növbəti 9-dur. Bu da 9-u da üstə gələndə eləyir 16. Deməli bizdən nə soruşulur? Bu 5-dən böyük tək rəqəmlərin cəmi tapır da. Bu boyda şey yazmaqdansa mən yazaram bunu belə. Print sum int x-ləri qaytarsın mənə. For x in input ədədimi daxil edirəm və if əgər x in varsa məndə 7 və 9-un içində 5-dən böyük bunlardır. Aydındır. Çalışdırırıq. Daxil edirəm həmən ədədi 7, 2, 3, 6, 6, 1, 2, 8, 5, 9, 16 belə. Yazmaq olar bu formada. Mənə görə yaxşı versiya budur. Növbəti 24. Birinci indeksdən 3-cü indeksə 0. Hər dəfə listlə işləndə həmişə indeksləmək məsləhətdir. 2, 3. 1-dən 3-ə qədər bunların cəmi eləyir. O da eləyir 6. Else indeks 3. 3-ün indeksi nədir? 3 hansı indeksdədir? 0. İlk qabağına çıxan elementin indeksini qaytarır da. O da 0 olanda cavab 6 verəcək. Sonra burada A bərabərdə bizə belə bir string verilib. A.count P. P-dən neçə dənə var? Bu 1, bu da 2. Bu oldu 2. U bərabər len A uzunluğu boyda. Bu həmişə mənə maraqsız gəlir bu sətirdə bunu tapmağa. Mənə deyir ki, find, axtar, M-i axtar. 2-nin üstünə 5 gələndə 7-dən düz axıra qədər. 7-dən düz axıra qədər M-in indeksi neçə olur? Həmən indeksdəki element elə M-in özü olur da. M-i də 5 dəfə vuranda 5 dəfə M eləyəcək. Yəni M-in indeksini qaytarırıqsa, həmən indeksdəki M-dir də, həmən 12-ci indeksdəki də bizdə olacaq M. M-i də 5-ə vuranda 5 dəfə M təkrarlanacaq. Sonra 25-ci sualın bizə deyir ki, hansı ən böyük 3 rəqəmli ədəd girişə verildikdə ekrana 18 əks olunar. 3 rəqəmli soruşursa, deməli burada n bərabər nəsə veririk. Tutaq ki, n də bərabərdir. Burada string list olanda 3 olmalıdır ki, burada 3 olsun, düzdürmü? Burada maksimum, indi onu yoxlayaq. Hələ ki, tutaq ki, bilmirəm, mən elə B-nin özünü qoyuram. Burada qiymətləri yerinə qoyuram. I-nin qiymətləri nə olacaq? 0, 1, 2, düzdürmü? Yerinə qoyub hesablayıram 3 dəfə. Uzun versə də izah edirəm. 0 üstə gəlsin, 0 vurulsun, B vurulsun 0, 0 eləyəcək, üstə gəl. Sonra B vurulsun 1-ə, B eləyəcək. Sonra B-ni 2-yə vuranda da 2B eləyəcək. Bərabər nə qədər idi? 18. Burada nə oldu? 3B bərabər 18, B də bərabərdir 3, daha doğrusu 6, sorry. 18-in. Deməli, maksimum burada B idi də, maksimum 6 olmalıdır. Verə biləcəyimiz 3 rəqəmli maksimal ədəd hansıdır ki, onun rəqəmləri içərisində də maksimum 6 olsun? 666 olmalıdır da. Ən kiçiyi isə 106. Yəni rəqəmləri içərisində maksimum rəqəm 6 olmalıdır ki, hər dəfə 6-nı 1-ə vuranda, 2-yə vuranda misalın cavabı 18 olsun. Yəni götürüb 6-dan yuxarı qoya bilmərik. 6 və ona bərabər qoya bilərik və ən kiçiyi də belə tapmaq olar. 106 kimi. Bu da belə.
25, sonra 26. 26-cı sualda bizə belə verilib. String elə deyir bunu. Elədik. Bunu da list eləyəndə bizdə qaytaracaq belə. 9, 1, 4 və 5. Eğer bizdə boş sətirdir. Burada nə işləyir? For x in n. Deməli, elementlərin birbaşa qoyuruq bura. Əgər 5-dən böyükdürsə, həmən elementin üstünə tam ədəd eləyib 1 üstünə gəlirik. O eləyir 9 + 1 10 sətir tipinə çeviririk. Yəni 10 belə oldu eğer. 1 böyükdürmü? Yoxdursa, yəni 5-dən böyük deyilsə, bir vahid artırıb erin qabağına yazırıq o. O eləyir 2. 1 üstə 1 eləyir 2. Sonra 4 böyükdürmü? Yox, gəlirik bura. 4-ün üstünə 1 gəndə eləyir 5, 5-i sətir tipində. 5 böyükdür 5-dən? Yox, 5-in üstünə 1 gəlirəm, eləyir 6, o da sətir tipində. Hər dəfə bunun üstünə eğer gəlirik. Ona görə bizə cavab alınacaq belə. Bu formada. Sonra növbəti 27. də bizdə string verilib sətri üçün uyğunluğu müəyyəndir. Bunu tapmaq üçün indeksləmək lazımdır. 0, 1, 2, 3, 4, 5, 6, 7, 8 səhv eləmirəmsə, düzdürmü? Bir dəqiqə tam olaraq dəqiq yazaq. Deməli 0, 1, 2, 3, 4, 5, 7, 8, 9, 10, 11, 12, 13, bu da 14, düzdürmü? Deməli 14-dürsə, deməli 15 element var burada. İndeksləmə 0-dan başladığı üçün. 15-in içində 3 neçə dəfə tam birləşir? 5 dəfə, düzdürmü? 5-ci indeksdə nə var? Bizə 0, 1, 2, 3, 4, 5, y. Y-ni 2 dəfə vuranda 2 dənə y eləyir. Bu. 1 y variantına gəlir. Yəni y olur burada. Y-ni də 2-yə vuranda 2 dəfə y eləyəcək. Sonra, yəni həmən indeksdəki y olur 5-ci indeksdəki. Sonra, len s nə qədər idi? 15, 15-dən 10 çıxanda eləyir 5. 5-ə qədər olan state hissəsi bura gələcək. Sonra 5-dən len s axıra qədər, o da exam center, cavab A variantına. Digərlərin heç biri uyğun gəlmir. Adətən uyğunluq sualları ya birin biri olur, ya birin çoxa. Sonra 28-ci misalın kodunu yazaq. Demək, bizə verilir Claytonun daxil edəcək S sətir. Əvvəlcə uzun versiyası. S bərabərdir input. Verdik, düzdürmü? Cəmin tapır. Cəm bərabərdir 0. For x in range yazıram burada. Len S uzunluğu boyda bütün elementləri müraciət edirəm. Mənə gələn element if əgər s x-inci element bərabərdirsə kiçik a-ya, onda cəmin üstünə gəlirəm, həmən indeksi əks halda heç nə eləmirəm. Print cəm belə. Bu bir variant. Yazıram burada misal üçün salam bizə qaytarmalıdır 4. Bir dəqiqə. Düzdürmü? 0, 1, 2, 3 bəli. 1 və 3-cü indekslər. Onların cəmi. Bunu yazmaq olaraq başqa versiyada. Eyni bir misalı. Print. Yazmaq olar. Sum. Qaytarsın mənə x-ləri hardan. For x altdan tire yazaram dəyişən adını in enumerate input və burada yoxlayaram. If əgər mənə gələn element bərabərdirsə a-ya belə. Görürsünüz bir sətirlik həlli var bunun. İndi hər ikisi doğru cavab qaytaracaq bizə. Belə. Baxın. Bu mükəmməl versiyadır mənə görə. Bu sualın cavabı. Növbətidə isə bizə verilir belə bir string.
çox adamların səhv elədiyi bir yer var. Hansı ki, cavab almaqdan ötəri belə bir şeylər yazırlar. Baxın, bizə verilib tutaq ki, bir sətr n bərabərdir input. Sonuncu hissəni oxumaq üçün üstə gəlirəm, üstə gəl boşluq. Bu nədir? Bu kimi yazılışlar ancaq cavab almaqdan ötəridir. Cavab almaqdan ötəri kod yazmırlar. Anlayırsınızmı? Yəni mənə görə elədir. İndi siz öz fikirlərinizi bildirə bilərsiniz. Mən də həmən fikirlərə uyğun hərəkət edirəm növbəti sınaq izahlarında. Deməli, n bərabər input. Əslində bunun 2 sətirlik həlli var. 2 sətirlik həlli var. Ümumiyyətlə heç bir kitabda, heç bir yerdə də onun haqqında izah olmayıb. Mən də əgər onun kodunu yazsam da, gərək onun hər bir şeyini izah edeyim. Ona da izaha, belə deyək, həm vaxt yoxdur. Bunun mənə görə optimal versiyanı yazmağa çalışıram sizin üçün. Deməli, cəm bərabər 0 yazıram burada, s də bərabərdir boş string. Niyə yazıram bunları? Bizə deyir ki, ədədlərin cəmini çıxışa verən, ədədin rəqəmlərinin, yəni bizdə stringin içində baxın, 123, üstə gəlsin 34, üstə gəlsin 9. Çoxsunun yıxıldığı hissə, baxın, bu 9 hissəsidir. Baxın, bu. Həmən o bayaqları izah elədim, üstə gəlinsin, boşluq falan qoyub, bekar kodlar yazırlar. Bax, o. For x in, bu inputu da buradan silirəm, yazıram. Inputu bura mənə lazım deyil. Orada əlavə dəyişən daxilliyim. Sonra if yoxlamaq lazımdır burada. Mənə gələn element rəqəmdirmi? Rəqəm olması üçün yoxlayıram burada. X nöqtə is digit. Это число на русском. Rəqəmdirmi? Rəqəmdirsə, onda s-in üstünə həmən rəqəmi gəlirəm. Əks halda gəlirəm elifə. Elif. S fərqlidirmi? Fərqlidirmi boşluqdan? Boşluqdan fərqlidirsə, cəm üstə gəl bərabərdir. Int x, int s daha doğrusu belə yazaram və s-i təzədən boşluğa çevirərəm. Növbəti elementləri tapmaq üçün. Əsas məsələyə gəlirik. Çoxsun xəbəri olmayan bir hissə. If, lap sonda həmən bu burada əlavə boşluq qoyub bekar kodlar yazmaqdansa, if-i sonda yoxlayıram. S mənə gələn fərqlidirmi boşluqdan? Fərqlidirsə, onda cəm üstə gəlinsin bərabərdir. Int s və lap sonda da print cəm. Yaza bilərəm belə. Amma yenə də deyim ki, bunun 2 sətirlik həlli var. Bu kimi misalların. 2 sətirlik. O, heç bir kitablarda, heç bir yerdə izah olunmadığı üçün mən də sizin başınıza ağrıdıb sizi yükləmirəm. Yazıram burada. Salam, 123, necəsən? 34, sağ ol. 9, buyurun 166. Belə. Mənə görə belə versiya. Sizlər üçün paylaşdım. Yadda qalandır məncə. Bu is-tikitin əvəzinə əslində belə də yazmaq olar. Mənə gələn element kiçik bərabərdir x, kiçik bərabərdir 9-un içində varmı? Rəqəmlərin içərisində varsa, yenə də doğru cavab verəcək. Belə. Digər versiyanı da yazmaq olar. Misal üçün, alma, 10, armud, 11 i heyva. Belə. Nəvəsədin. Tamil doğru işləyir və mənim versiyam sizlə paylaşdım. Keçirik növbətiyə. 30-cu sual. Bizə verilib bir list. Yazıram həmən listin elementlərini bura. List bərabərdir. Значит, 23, 45, 623, 123, 5, 67, 89, 34,
12, 45 və 678. Siyahısının tək indeksli cüt elementlərini 8-lik sayı sisteminə çevirərək çıxışa verən proqramı Python dilində yazın. Tək indeksli cüt elementləri. Baxın, bir neçə formada sizə bunun kodunu yazıram. Deməli, for dövründən istifadə edərək for x in range, yəni çıxılmaz vəziyyətdə qalsa bundan istifadə edilmək olar. Len s, ls. Sonra yoxlayıram burada if, yəni bu heç də fərqli bir şey deyil, yəni bu qədər şey yazmaq. If əgər mənə gələn indeks qalıq 2 fərqlidirsə sıfırdan and, yəni tək indeksli element özü cüt olmalıdır. Həmən indeksdəki element qalıq 2 bərabərdirsə sıfıra, tək indeksli cüt elementdirsə, onda yazıram misal üçün k bərabərdir həmən elementi ls k adlı bir dəyişən daxiləyib buna mənimsədirəm həmən elementi s də bərabər boş string edirəm. Niyə? Çünki adi biz mənə gələn elementi tutaq ki, adi qalıqlı bölmədən istifadə edirik 8-likdən 10-luqdan 8-ə çevirmirik. Misal üçün 45-i çevirəndə belə yazmırıq. 5 dəfə 40, qalıq da 5, arxadan qabağa yazırıq da. Həmən bunu reallaşdırıram kodda. While dövründən istifadə edirəm. Yəni, belə şeylər mən yazmıram. Mən sadəcə olaraq versiyanı izah edirəm. K böyükdürsə sıfırdan, onda S bərabərdir string. Sətr tipinə çevirirəm. Mənə gələn elementi arxadan qabağa oxuyuram da birbaşa. K-nın 8-ə bölünməsinə alınan qalıq plus S və K-nı da tam bərabərdir 8 qədər də azaldıram. Daha sonra da, lap sonda da print S çapa verirəm. Ki, mənim aldığım element budur. Çalışdıraq. Şərti ödəyən bir dənə bu elementdir. Bunu da 8-ə çevirir. 8 olur 4 üstə gəl 2. O da elir 34. Yəni, yalnız bu elementdir bizdə şərti ödəyən. Yəni, indeksləmək lazım olsa 0. 0-cı indeksdə 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, bu da 10. Tək indeksli cüt elementlər. Bu cüt deyil, bu cüt deyil, bu cüt deyildir. Tək indeksdə cüt olan element budur. Bu da tək indeksdə cüt deyil. Yalnız 34-dür. 34-ün də 8-lik sayı sistemin yazılışı o formadadır. Növbəti kod. Bunu elə belə kopyalayıram və ikinci versiyanı yazıram. Burada bu qədər həngamələr çıxartmaqdansa buranı silərəm. Buranı da silirəm. Artıq burada birinci indeksdən axıra qədər 2 yoxlayaram. Mən artıq indeksləri yoxlamıram. Artıq əlimdə tək indekslər var və burada da artıq bu hissəni silirəm və şərtimi saxlayıram belə. K da mənə lazım deyil. Biraz da qısaltdıq. Mənə gələn element x olacaq burada. Burada da x. Burada da dəyişiklik edirsən, qutarı getdi. Çalışdıraq. Buyurun, hər ikisi doğru variant verir. Növbəti. Bir dənə kodu 50 cürə yazma olur. Baxın, 50 cürə. Bu qədər şeylər yazmaqdansa, bunu da silərəm. Python'ın belə bir stroin funksiyası var. 8-ə çevirmə oct. X-i çevir və ikinci indeksdən o tərəfini oxu. Niyə? Çünki bizdə burada 0 oct qaytarır əks halda Python'da. Fikir versiniz, hər üç variantı doğru qaytarır. İndi bundan da qısası isə bir sətirlik həlli var bunun. Звездочка list. Adam qaytarsın mənə bunları. Hardan? Baxın, buradan. Belə həlləri, belə yazılışları yalnız mənim kanalımda, bir də mənim dərslərimdə görə bilərsiniz. Və salam. Çalışdıraq. Buyurun. Fikir verin. Bir misalım. Belə bir həlli də var. Yəni, bizə verilən budur. Misal üçün, baxın. Bizə verilən bu listdir. Bizim cavabımız isə də bu olmalıdır. İndi buraxılışda şagird üçün bunu yazmaq sərfəlidir, yoxsa bunu? Əlbəttə ki, mənə görə bunu.
İstənilən bir misalları bu formada yazmaq olar. Bu da sonuncu misalımız idi. İnşallah gələn dərsdə mən sizlər üçün, gələn dərsdə növbəti sınağın mənim performansımda izah edəcəm. Kanala abunə olmağı, fikir və təkliflərinizi paylaşmağı, fikirlərinizi bildirməyi, başqa nəsə suallarınız olsa onları da qeyd etməyi unutmayın. Xatırladım ki, mənim ayın 27-si olacaq, Python proqramlaşdırma kod yazma qrupum olacaq. Həmən qrupa da qoşulub, bundan da yaxşı kodları yazmağı öyrənə bilərsiniz. Sağ olun, özünüzə yaxşı baxın. Gələn inşallah sınaq izahlarında görüşərik. Bu qədər.